Salam, hər vaxtınız xeyirli olsun. ARBN efirində vaxt xəbərindir. Studiyada Vüsalə Cəmaldır. Anonsu diqqətinizə çatdırım. Ardından bütün xəbərlərimizi təfərrüatı ilə diqqətinizə çatdıracaq. Ermənistanda yenidən rüşvət qalmaqalı. Çağırışçılarla bağlı qalmaqal böyüyür. Qəndildə ölən qadınların sümükləri yan-yana düzülərsə, onların doğma kəndlərinə qədər uzanar. Təslim olan PKK-çı qadınların şok etirafları ARB xəbərdə. Qətər Türkiyəyə dolayısıyla lirəyə dəstək verəcək. Rusiya və Çin də Ankaraya yardım əlini uzatdı, lirə bahalaşdı. Suda boğulanların sayı 900-ə çatdı, onların əksəriyyətinin suya sərxoş halda girdiyi bildirilir. Yağış suyu Şəkidə bəndləri dağıtdı. ARB-nin çəkilişi təmir işlərinin başlanmasını təmin elədi. Avtomobil hərəkətdə ola-ola rəqs eləyir. Daha çox xarici ölkələrdə yayılan bu tendensiyaya Azərbaycanda da maraq artıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən xəbərdarlıq. Həyat suğurtası barədə Çoxunun bir xəbər olduğu həyat sığortası həyatları necə xilas eləyə bilər? ARB xəbərin araşdırması. El Clasico futbol sevərlərimiz üçün daha da uzaq olacaq. La Liga'nın bəzi maçları okeanın o tayında oynanılacaq. Ən son xəbərlərlə qarşınızdayıq. İndi təfərrüatlarını təqdim eləyəcəm. Prezident İlham Əliyev Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının və mülki işçilərinin bir qrupunun təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Ölkə başçısının digər sərəncamları ilə Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularına orden, medal və müxtəlif hərbi rütbələr verilib. Ermənistanda çağırışçıların xidmətdən azad edilməsi üçün külli miqdarda rüşvət alınması faktının üstü açılıb, bir neçə nəfər saxlanılıb. Bu barədə Ermənistan Baş Prokurorluğunun mətbuat xidməti məlumat yayıb. İstintaq zamanı müəyyən edilib ki, Milli Təhlükəsizlik Xidmətinin sabiq əməkdaşı çağırışçının atasından əsgərlikdən möhlət hüququ almaq və xidmətdən azad edilməsi üçün 15 min Amerika Birləşmiş Ştatları dolları alıb. Nəticədə 2 nəfər şəxs faktla bağlı həbs edilib. Eyni zamanda hərbi komissarlıqlardan birinin rəisi çağırışçının atasından 19 min dollar rüşvət alıb, komissarlığın rəisi tutulub və faktla bağlı araşdırma aparılır. Türkiyə hərbiçilərinə təslim olan PKK-çı qadınlar şok etirafları ilə gündəmə gəliblər. Düşərgələrdə başlarına gələnlər haqqında ifadə verən qadınlar Qəndilin onlar üçün əsl cəhənnəm olduğunu deyiblər. Yeri gəlmişkən, Türkiyə Silahlı Qüvvələrinin baş qərargahı Bingöl bölgəsində hərbi bazaya hücuma hazırlaşan terrorçuların məhv edilməsi barədə informasiya yayıb. Son bir il ərzində Türkiyə hərbçilərinə təslim olan 297 PKK-çı qadının ifadələri əsasında hesabat hazırlanıb. Sənəddə yer alan ifadələr qruplaşmaya aid düşərgələrdə baş verən dəhşətləri ortaya çıxarıb. Təslim olan terrorçi Silav Qarsan deyir ki, Qəndildə təcavüzə qarşı çıxdığı ya da təcavüzə məruz qaldığı üçün idam edilənlər, başlarına gələnlərə dözə bilməyərək intihar edən qadınların sümüklərini düzsələr, doğma kəndlərindən Qəndilə qədər uzanar. Digər qadın terrorçu Zozan Fırat isə daha dəhşətli faktları açıqlayıb. O bildirir ki, qruplaşmadan qaçışlar artdıqca Qəndil bölgəsindəki düşərgələrdə xüsusi edam dəstələri yaradıldı. Təkcə 2 ay ərzində 40-a yaxın silahdaşı həmin dəstənin qurbanı oldu. Qəndildəki düşərgələr qadınlar üçün əsl cəhənnəmdir. Bunu isə Rojbin Delila adlı qadın terrorçu deyib. O qeyd edib ki, düşərgədə Suriyadan qaçırılıb gətirilən uşaqlara belə təcavüz edirlər. Bu arada Türkiyənin Bingöl bölgəsinin Adaklı düzündəki hərbi bazaya hücuma hazırlaşan 5 terrorçu məhv edilib. Bu barədə Türkiyə Silahlı Qüvvələrinin baş qərargahından informasiya yayılıb. Bölgədə antiterror əməliyyatları davam edir.
Davam edelim. Qatar dövlətinin əmiri Şeyx Təmin bin Həməd Əl-Sani Türkiyə səfər çərçivəsində Ankara'da Prezident Recep Tayyip Erdoğan'la görüşüb. Türkiyə Prezidentinin müşaviri İbrahim Kalın görüşü nəticələriyle bağlı açıklama yayıb. Kalın bildirib ki, Qatar dövləti Türkiyəyə 15 milyard Amerika Birləşmiş Ştatları doları sərmayə yatıracaq. Qatarla yanaşı Rusiya ve Çin'in de Türkiyəyə maliyyə köməkliyi göstərdiyi haqqında məlumatlar var. Qeyri-rəsmi məlumata göre Çin Türkiyə iqtisadiyyatına 30 milyard Amerika Birləşmiş Ştatları doları, Rusiya isə 25 milyard dollar məbləğində investisiya yönəldib. Bu isə valyuta bazarında lirənin möhkəmlənməsinə səbəb olub. Hazırda Türkiyədə 1 dollar 5 lirə 70-76 kuruş arasında dəyişir. İlin əvvəlindən Ukrayna sularında 874 nəfər boğularaq ölüb, onlardan 88-i uşaqdır. Bu barədə ölkənin fövqəladə hallar üzrə dövlət xidməti məlumat verib. Hesabat dövründə suda boğulan 593 nəfər, o cümlədən 110 uşaq xilas edilib, son bir həftədə 81 nəfər suda boğulub. Dövlət xidməti əhalini istirahət edərkən təhlükəsizlik qaydalarına riayət etməyə çağırıb. Boğulmaların əksəriyyətinin səbəbi insanların sərxoş halda qanunsuz ərazilərdə çimməsidir. ARB xəbər davam edir. Baş prokurorluq və Dövlət İmtahan Mərkəzi qəbul imtahanlarında yol verilən qayda pozuntularla bağlı birgə məlumat yayıb. Qanun pozuntularına yol verən təqsirli şəxslərlə bağlı cinayət işi də başlanılıb. Həmçinin Dövlət İmtahan Mərkəzi boş qalan vakant yerlərlə bağlı da açıqlama verib. Baş prokurorluq və Dövlət İmtahan Mərkəzinin birgə məlumatında bildirilir ki, Gəncə və Mingəçevirdəki ali və orta təhsil müəssisələrinin əməkdaşlarının müxtəlif məbləğlərdə pul vəsaiti müqabilində saxtakarlığa cəhd etmələri ilə bağlı əsaslı şübhələr var. Tibb Universiteti, Dövlət İqtisad Universiteti və Gəncə Dövlət Universitetinin tələbələrinin abituriyent adı və onların sənədləri ilə qəbul imtahanlarına cəlb olunmasına cəhd olunub. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Biz bu uşaqları tutmuşuq, imtihan zamanı biz bu məsələləri açıqlamadıq, amma bütün bu materialları biz prokuraturaya vermişik, kimləri imtihanda biz tutmuşuq ki, onlar ayrı şəxslər əvəzinə imtihana giriblər. Və bugün prokuraturanın açıqlaması çıxıbdır. Siz yaxşı başa düşürsünüz ki, belə halları kimsə qurursa, Və biz bunu imtihan zamanı tutup prokuraturaya vermişiksə və prokuratura bununla əlaqədar indi istintaq aparır, cinayət işi aparır. Direktorlar Şurasının sədri 596 bal toplayıb ali məktəbə qəbul oluna bilməyən tələbə və yaxınlarının sosial şəbəkələrdə yayılan iddialarına da cavab verib. Abituriyentin 596 bal toplamaq haqqında iddiası qəbul olunmur Əsgərli İbrahim Əlioğlu. Yaz imtihanında 410 bal toplayıbdır. Yay imtihanında 451 bal toplayıbdır. Evet. Və bu 451 balla əlaqədar ayın 26-sında internet saytda həmin abituriyentin nəinki arayışı, eyni zamanda da kartının grafik təsviri də verilibdir. Məleykə Abbaszadə onu da qeyd etdi ki, bu il ali təhsil müəssisələrinə qəbul olmaq üçün müsabiqədə 44.772 abituriyent iştirak edib. Onlardan 39.906 nəfərə qəbul olub. Təqribən 5.000-dən çox plan yeri boşdur. Nurlan Vilayətoğlu, Namiq Abdullayev, Bakı. Davam eləyək, çünki yeni xəbərlərimiz var. Şamaxıda yenə torpaq sürüşməsi baş verib. Hadisə Şamax şəhər 48A məhəlləsində Hacı Baba Kərimovun yaşadığı həyətdə qeydə alınıb. Ev sahibinin dediyinə görə bir neçə gündə aktivləşən sürüşmə hasarı uçurub. Sürüşmə şəxsi təsərrüfata ziyan vurub və yaxınlıqda olan yaşayış evinə doğru istiqamət alıb. Məsələ ilə bağlı aidiyyəti qurumlara məlumat verilib. Qeyd eləyək ki, bu ərazidə torpaq sürüşməsi artıq 3 ilə yaxındır ki, davam eləyir. Məhəllədə yerləşən 13 ev təhlükə ilə üz-üzədir. Hazırda 7 ailə öz evində yaşamır. Şəkinin mərkəzi ilə axan Qurucana çayının bəndlərinin təmirə ciddi şəkildə ehtiyacı var. Son günlər yağan aramsız yağışlardan sonra bəndin bir hissəsi də uçub. Ətrafındakı bəndin bir hissəsi 10 günə yaxındır ki, dağılıb. Bu müddət ərzində bəndin bərpası istiqamətində iş görülməyib. Son günlər aramsız yağan yağışlar çayın bəndlərinin uçmasına səbəb olub. Lakin səbəb təkcə yağışlar deyil. Sakinlər deyir ki, çay kənarlarında yağışdan əvvəl də çöküntülər olub. İlə çatır o, gəl, elə qumu yığdılar ora, vəssalam, gedir. Bu yağışlarda da bir 3-4 gün bundan əvvəl yağış yağdı, onu da çürtdü.
yağış yağdı, güclü yağış yağdı deyilir. Onda o güclü su gəlib, su uçurur. Ola bilər də yola da çıxar. Hər şey nədirsə az ola bilər. Bu şəkil silgələn yerdir. Bu müddətlər mənədir. 10 günə yaxındır dağılan bəndin bərpasına çəkiliş qrupumuz problemi işıqlandırıqdan sonra başlandı. Uçmuş hissə yenidən inşa edilir. Əraziyə işçi qüvvəsi və texnika cəlb olunub. İşlərin yaxın zaman ərzində yekunlaşması gözlənilir. Ancaq problem çöküntülərinin doldurulması və dağılmış bəndin yenidən bərpası ilə yekunlaşmır. Çayın aşağı hissələrində vəziyyət daha ağırdır. Bu mənzərə bütün çay boyu davam edir. Bəzi hissələrdə hətta taxtadan bənd quraşdırılıb. Çayın bu hissəsində isə bənd uzun illər əvvəl uçub və çayın ətrafda aşınmağa davam edir. Nəzərə alsaq ki, çayın məcrası da dolur, baş verə biləcək ani bir sel çox böyük faciəyə səbəb ola bilər. Məsələ ilə bağlı Şəki Şəhər Memarlıq və Tikinti Şöbəsindən məlumat almaq istəsək də, şöbənin baş memarı Talih Alxasov müsahibə verməkdən imtina etdi. Tamam eləyək. Bakı-Sumqayıt avtobuslarında gediş haqqı 80-dən 60 qəpiyə indirilib. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat xidmətinin rəhbəri Nuridə Allahyarova deyib ki, adı çəkilən istiqamət üzrə hərəkət edən şəhərlər arası müntəzəm marşrut avtobuslarında gediş haqqı Tarif Şurasının 30 iyul tarixli qərarı ilə 80 qəpik tarifi ilə təsdiq olunub. Dövlət Avtomobil Nəqliyyatı Xidməti həmin istiqamət üzrə tarifin aşağı salınması ilə bağlı daşıyıcı şirkətə müraciət etdikdən sonra əldə olunan razılıq və əsasən tarif 60 qəpiyə indirilib. Beləliklə, bugündən etibarən Bakı-Sumqayıt istiqamətində 502 saylı marşrut xəttindən istifadə edən sərnişinlər gediş haqqı üçün 60 qəpik ödəyəcəklər. Həmin xətt üzrə hərəkətdə olan 8 avtobusun salonunda mövcud dəyişikliklərdən sonraki tarif əks olunub. Bölgələrdə bəzi işbazlar ictimai nəqliyyatda qiymət artımından sui-istifadə edirlər. Yeni tariflərlə bağlı düzgün maarifləndirilməyən sərnişinlər isə tələb edilən gediş haqqını verməyə məcbur olurlar. Süni qiymət artımını əməkdaşımız Lənkəranda araşdırıb izləyək. Neçə qəpiyə gəlişdi Seydəkarına? 40 qəpiyə. Kilometri bilirsiniz? Onu bilmirəm. 40 qəpiyə. Kənd aradı. İsti su. Kilometri bilirsiniz? Bilmirəm. Haftonya neçədir? 30 qəpik. Kilometri bilirsiniz? Hər hansı bir cədvəl vurulub orada? Bizdə həməşə necər olub elə də qalıb. 1 man. Kimin rəyinə nə qədər keçir verirlər? 30 qəpik. 40 qəpik. Nə verirlər onu alır. Hesab demirik. Cədvəl vurmusunuz ki kilometrlərə gəl. Hesab vurmamışam. Xolmili. 30 qəpik. Əksər avtobuslarda Tarif Şurasının qərarına uyğun qiymət cədvəlinin yerinə 10 qəpik artırıldı. Şəhərə 30, kəndlərə 40 qəpik və digər bu kimi elan və yazılara rast gəlinir. Əsaslandırılmayan bu qiymətlər sakinlərdə çaşqınlıq, haqlı narazılıq yaradır. Bəzi avtobuslarda isə ümumiyyətlə gediş haqqı ilə bağlı heç bir məlumat gözə dəymir. Avtobuslarda bütün marşrutlarda bu gediş haqqıları elan kimi vurulmalıdır. Sərnişin görməlidir ki, bəs bu gediş haqqı bu qədərdir. Ən çox narazılıq 15 kilometrdən yuxarı məsafə ilə bağlıdır. Bəzən sərnişinlər qeyd edirlər ki, 10 kilometr olduğu halda bizdən 40 qəpik tələb edirlər. Razıyam. Haqlı olaraq narazılıqları var. Biz bunların qarşısını qısa müddətdə alacağıq. Daha da gücləndirəcəyik bu tədbirlərimizi. Qiymət artımı eləyib o elanlar olmadığı marşrutlar haqqında müvafiq hüquq mühafizə orqanları ilə bərabər tədbirlərimiz bundan sonra davam edəcək. Artıq sərnişin daşıma ilə məşğul olan sahibkarlara, Lənkəran Sərnişin Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinə göstəriş verilib. Göstəriş vermişik ki, onlar da öz növbəsində bu gediş haqqı qiymətləri ilə bağlı bütün marşrutlarda elanların vurulmasını təmin eləyəcəklər. Bütün bu neqativ halların qarşısını almaqdan ötürü müəyyən gediş haqqılarını görsünüz ki, yüksək qiymət olur, onun qarşısı alınır, barəsində inzibati protokollar tərtib olunur. Sərnişinlərin diqqətinə bir daha çatdırılır. Tarif Şurasının qərarı ilə şəhər ətrafı və qəsəbələr, kəndlər arası avtobus marşrutları üzrə məsafədən asılı olaraq bir gediş üçün 30-90 qəpik təsdiq edilib. Gediş haqqı 15 kilometrədək 30 qəpik, 15 kilometrdən 30 kilometrədək 40 qəpik, 30 kilometrdən 40 kilometrədək 50 qəpik, 40 kilometrdən 45 kilometrədək 60 qəpik, 45 kilometrdən 50 kilometrədək 80 qəpik, 50 kilometrdən yuxarı isə 90 qəpik nəzərdə tutulub. Bölgədə nəqliyyatla bağlı bütün problemlər, qanun pozuntuları barəsində Dövlət Avtomobil Nəqliyyat Xidmətinin Lənkəran Regional Şöbəsinə müraciət edilməli və yaxud 25252-61-51 nömrəsinə zəng vurulmalıdır. Pərvanə Əliyeva, Nuranə Əliyeva, Rəcəb Hüseynzadə, Eliviz Nəsirli, Lənkəran. Elə nəqliyyatdan danışmışkən,
Avtomobil hərəkətdə ola-ola sürücü və ya sərnişin rəqs eləyir. Bəli, düz eşitdiniz. Bu tendensiya daha çox xarici ölkələrdə yayılsa da, ölkəmizdə də analoji hallar az deyil. Bu şəxslər kənardan əyləncəli görünsələrdə, həyatları üçün təhlükəli addım atdıqlarının fərqində belə deyirlər. Son zamanlar sosial şəbəkələrin qəhrəmanlarına çevrilən şəxslərdən əməkdaşımız Ayşə İsazadə danışacaq. Avtomobil hərəkətdə sürücü və ya avtomobildəki digər şəxs rəqs edir, sosial şəbəkədə paylaşır. Yəqin ki, məqsəd profilindəki izləyici sayını artırmaq, özü və ətrafı üçün əyləncəli video görüntü yayımlamaqdır. Bir sıra xarici və yerli məşhurların atdığı bu addım sıravi vətəndaşlar üçün də maraqlı olub. Cəmiyyətdə bununla bağlı fikirlər isə bir mənalı deyil. Maşın hərəkətdə ola-ola sürücü düşür, oynayır. Münasibətinizi öyrənmək istəyirəm. Münasibətim çox pis. Niyə? Nə bilim, nəyə lazımdır, özdə orada qəzalarızlar da göstərirlər, qəzalar baş verir, ya nə bilim, kimsə yıxır. Bir də onun bir mənası yoxdur axı, bir gülüş üçün də bir gülüş obyekti deyil. Mənasız bir şeydir valla. Görmüşsünüz də, yəni sosial? Görmüşsə, o mənasız bir şeydir. O yaxşı bir şey deyil, yəni sürücü bir anlıq da belə özünün fikrini yayındıran zaman digər yol hərəkət iştirakçılarının problemi yarada bilər. Əyləncəli məqamlar başa düşüləndir. Bir şərtlə ki, heç kimin həyatı üçün təhlükəli olmasın. Ekspertlər deyir ki, bu hallara daha çox xanımlarda rast gəlinir. Rəqs eləyir sükanın arxasında. Maşın bu zaman hərəkətdə olur. Onunla paralel digər maşınlar da hərəkətdə olur. Digər bir tərəfdən daim onun gözü onu çəkən videoda olur. Nəticə etibarilə hansısa bir ani bir maniyənin yola çıxması, insanın yola çıxması və ya hansısa bir qəza şəraitinin yaranmasında bu, adekvat reaksiya malik olmamasına gətirib çıxardı. Çünki onun diqqəti özünü çəkməkdə, mahnı oxumaqda. Belə videolar avtomobil tıxacda qalan zaman, başqa sözlə, nəqliyyat vasitəsi hərəkətsiz olarkən çəkilərsə, sürücünün bu addımı zamanını daha məhsuldar etmək baxımından başa düşülən hesab edilə bilər. Azər Allahverənov deyir ki, bu faktlar digər ölkələrdə də baş verir. Beynəlxalq təcrübə nəzər yetirsə, biz görərik ki, çox saylı qəzalar eyni zamanda bu kimi sürücü davranışların nəticəsində baş veribdir. Hətta sürücü tək yox, avtomobildə yanında oturan sərnişinlə belə birgə mahnı oxuyurlar, hətta birgə rəqs eləməyə də çalışırlar və qəzaya düşürlər. Məsələdən Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi də xəbərdardır. Sürücü və sərnişinlər bu cür hallara yol verməməyə çağırılır. Əks təqdirdə belə hərəkətlər ağır faciələrə səbəb ola bilər. İlin əvvəlindən bu günə Bakı şəhər üzrə sosial şəbəkələr vasitəsilə bu hərəkətlərin edilməsi ilə bağlı yayımlanan sujetlər əsasında təxminən 10-a yaxın sürücü tərəfimizdən məsuliyyətə cəlb edilir. Unutmayın ki, ümumi istifadədə olan yollarda belə hərəkətlərin edilməsi ən azı özünüzün və yaxud başqa hərəkət iştirakçılarının təhlükəyə məruz qalması deməkdir. Avtomobildə, dağda, dənizdə və ya uca binanın başında fərqi yoxdur. Maraqlı və əyləncəli videoları hər yerdə çəkmək olar. Amma bir şərtlə, təhlükəsizlik qaydalarına tam əməl etməklə, yoxsa ani bir yanlış hərəkət həyatınız bahasına başa gələ bilər. Ayşə İsazadə, Fərid Əlizadə, Bakı. Doğru donsta, qəzaların da sayı yetərincədir. Odur ki, avtomobillə ehtiyatlı olmaq lazımdır, nəqliyyatda diqqətli olaq. Çünki belə edərək başqaları ilə yanaşı öz həyatımızı da sığortalayırıq axı. Sığortadan söz açılmışkən, dünyanın bir çox ölkələrində həyat sığortası ilə sosial müdafiə sistemi sintez edilsə də, Azərbaycanda vəziyyət fərqlidir. Sosial sığorta ilə həyat sığortası fərqli funksiyaları yerinə yetirir. Ekspertlər qanunvericilikdə dəyişikliklərin olunmasını təklif eləyirlər. Xeyr, sığortalamamışam. Bəs ümumiyyətlə, məlumatınız var bu barədə? Sığortaya ehtiyac yoxdur. Bağımı sığorta eləmişəm. O barədə var, eləmişəm. Amma həyat sığortası barədə heç bir belə heç yanda informasiya yoxdur. Dünyada həyat sığortası geniş yayılsa da Azərbaycanda buna böyük maraq göstərilmir. İnsanların əksəriyyəti sığortanın bu növü barədə məlumatsızdır. Bəziləri isə həyatlarını sığorta etdirməyə ciddi yanaşmırlar. Bununla belə son illərdə sığortanın bu növündən istifadə edənlərin sayı tədricən artmaqdadır. Ən çox istifadə edilən növləri
Həyatın ölüm halından sığorta, həyatın yaşam sığortası, hansı ki daha uzun müddətli investisiya və sığortalanmanın uzun müddətli sığortalanmanı nəzərdə tutur. İstehsalatda baş verən bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından ən çox üstünlük təşkil edən növlərə aiddir. Ekspertlər deyirlər ki, həyat sığortası həm icbari, həm də könüllü qaydada həyata keçirilir. Sığorta bazarında daha çox icbari sığorta növündən istifadə olunur. İstehsalatda çalışanların bədbəxt hadisələrdən sığortası var, icbari həyata keçirilir və bunlar həyat sığortası şirkətləri tərəfindən aparılır. Əsas pay ona məxsusdur, amma buna baxmayaraq da bilirsiniz ki, Azərbaycanda vergi sisteminə görə insanların həyat sığortasına ödədikləri sığorta haqları vergilərdən azaddır və bununla bağlı qanunvericilikdə belə bir müddəə var. Bundan istifadə edən əksər vətəndaşlar, hətta şirkətlər həyat sığortası şirkətlərinə qoşulurlar. Ekspertlər bildirirlər ki, həyat sığortasının könüllü xidmət növü də olduqca vacibdir. Qaydalara görə tərəflər arasında bağlanan müqavilənin müddəti bitdikdən sonra yığılan pullar qarşı tərəfə qaytarılır. Yaxud da şəxs bu və ya digər səbəbdən dünyasını dəyişərsə, sığorta şirkəti həmin pulu hissə-hissə onun ailəsinə ödəyir. İnsanların buna maraq göstərməməsi həm də bu sığorta növü üzrə müqavilənin uzun müddətli olması ilə bağlıdır. Digər səbəb kimi isə Azərbaycanda fəaliyyət göstərən saysız hesabsız sığorta şirkətləri arasında həyatı sığortalayan cəmi 3 şirkətin olması göstərilir. Mütəxəssislərin fikrincə, vətəndaşların könüllü sığortaya marağının artması üçün fərqli şərtlər təklif edilməlidir. Sosial sığorta başqa bir funksiyaları yerinə yetirir, həyat sığortaları başqa bir funksiyaları yerinə yetirir. Amma əslində Türkiyə modelini götürsək, əslində sosial sığortalar əhalinin minimal sosial təminatını təmin etməlidir. Təbii ki, bunun içərisində pulsuz tibbi xidmət almaq, pulsuz kompensasiyalar, işsizlik məsələsi, bunların hamısı bu paketin içərisində olmalıdır. Ekspertlər Azərbaycanda həyat sığortası bazarının formalaşmasını zəruri hesab edirlər. Məsələn, Avropada bu sahəyə maraq böyükdür. Almanya, Fransa kimi ölkələrdə həyat sığortası ümumi sığorta bazarının 60%-ni təşkil edir. Başqa sözlə bu ölkələrdə sığorta şirkətinin gəlirləri ən çox həyat sığortasından yığılır. Simnarə Həmidqızı, İlham Hikmətoğlu, Bakı. Və sonda El Clasico futbol sevərlərimiz üçün daha da uzaq olacaq. İspaniya La Liqasının bəzi maçlarının Amerika Birləşmiş Ştatları və Kanadada keçirilməsi ilə bağlı qərar verilib. La Liqanın prezidenti Javier Tebas bununla bağlı relevant şirkəti ilə razılığa gəlib. Müqavilə növbəti mövsümdə Barcelona və Real Madridin oyunlarının Amerika Birləşmiş Ştatlarında keçiriləcəyi maddədən ibarətdir. El Clasico dünyanın ən böyük futbol rəqabəti və ən çox gəlir gətirən derbisi hesab olunur. Görək okean otayından bu derbilər necə görünəcək? Görəcəyik təbii ki, belə çatdıracaqlarımız bunlardan ibarət idi. Sağ olun, salamat qalın.